Salam dəyərli izləyicilər. DİM-in ikinci qruplar üçün hazırlanmış 20 sınaq kitabçasından 9-cu sınavın testlərinin izahını təqdim edəcəm. Mövzular yeni dövr ümumi tarixi əhatə edir. Başlayaq birinci sualdan. Osmanlı Sultanı 1. Mahmudun dövründə baş vermişdir. Osmanlı Sultanı 1. Mahmud hakimiyyətdə olub 1730-1754-cü illərdə. Məhdud Sultan hakimiyyətinin mövcud olması, Sultan hakimiyyəti məhdud deyildi o dövrdə, qeyri-məhdud idi. Səfəvi şahı Sultan Hüseynlə sülh müqaviləsi imzalanması elə bir şey olmayıbdı. Sultan Hüseynlə ilk dəfə qumbara atan qoşun növünün yaradılması, bəli, Fransız İslamı qəbul etmiş Fransız Bonnevalın, Əhməd Paşanın vasitəsilə belə bir qoşun növü yaradılmışdı ilk dəfə. Avstriya ilə müharibədə məğlub olması 1. Mahmudun dövründə əksinə Avstriya ilə müharibədə qalib gəlmişdi. Lalə dövrü islahatlarının keçirilməsi Sultan 3-cü Əhməd, 1. Mahmudun əmisi 3-cü Əhmədin dövrünə düşür və onun vəziri olmuş Sədrəcəm İbrahim Paşanın dövrünə düşür. Cavab C olacaq. Saratoga döyüşündə məğlub olan dövləti xəritədə müəyyən edin. Saratoga döyüşü 1777-ci ildə ABŞ və İngiltərə arasında olmuşdu. Məğlub olan dövlət də İngiltərə olmuşdu. İngiltərə də 1-də yerləşir. Cavab A olacaq. Fransa İmperatoru 1. Napoleonun fəaliyyətinə aiddir. 1. Napoleonun imperatorluq dövrü 1804-cü ildən 1814-15-də də 100 günlük bir hakimiyyət olmuşdur. Prusiya ordusunun məğlubiyyətə uğratması, bəli, 1806-cı ildə Prusiya qoşunlarını məğlub edərək Berlinə daxil olmuşdu. Bu aiddir. Antanta ittifaqına qarşı müharibə aparması. Antanta ittifaqı yaranıbdı 1907-ci ildə, yəni həmin dövrə düşmür. Austerlitz döyüşündə qalib gəlməsi, bəli, 1805-ci ildə İngilis, daha doğrusu səhv dedim, Avstriya ilə Rusiyanın birləşmiş qüvvələrinə qalib gəlmişdi. Üçüncü cavab olacaq B bəndi. Borodino döyüşündə ingilislərə məğlub olması yox, 1812-ci il Borodino döyüşündə Rusları məğlub etmişdi. Osmanlıya qarşı Yunan layihəsini irəli sürməsi Fransaya yox, Rusiyaya aiddir 2-ci Yekaterinanın hakimiyyəti dövründə. Rusiya çarları 1. Nikolay və 2-ci Nikolayın dövrlərinə aid ümumi cəhətləri müəyyən edin. Hakimiyyət illərinə bir nəzər salaq. 1825-1855 1-ci Nikolaydır. 1894-1917 də 2-ci Nikolayın hakimiyyəti dövrləridir. Ölkənin mütləq monarxiya şəklində idarə edilməsi biz bilirik ki, 1-ci Pyotrdan sonra 1917-yə qədər mütləq monarxiya olubdu Rusiyada. Mütləq monarxiya şəklində idarə edilməsi doğrudur. Qafqazı işğal etmək üçün müharibə aparmaları. Qafqazın işğal edilməsi Çar 1-ci Nikolaya aiddir. 1864-cü ildə də Qafqazın işğalı tamamilə başa çatır. Artıq yəni 2-ci Nikolayın dövründə artıq Qafqazın işğalına ehtiyac qalmamışdı. Artıq işğal başa çatmışdı. Dövlət dumalarının çağırılması, ilk dəfə Dövlət Duması 1906-cı ildə çağırılıbdır. Bu da 2-ci Nikolayın dövrünə düşür. 1-ci Nikolayda olmayıb. Ölkə daxilində üsyanların baş verməsi. Buna misal olaraq Azərbaycan tarixində 1-ci Nikolayın dövründə üsyanlar baş veribdir. Hansı üsyanlardır? 1830-cu illər üsyanları. Burada 30, 31, 37, 38 Çar Balakəndə başlayır. Şəkiyə qədər davam edir. 2-ci Nikolayın dövründə isə 1917-ci ildə elə fevral inqilabını misal göstərə bilərik. 4-də aid olacaq. 1, 4 cavab D bəndi olacaq.
5-ci suala baxaq. İkinci İstiqlaliyyət müharibəsindən fərqli olaraq birinci İstiqlaliyyət müharibəsində ABŞ. İkinci İstiqlaliyyət müharibəsi götürülür 1812-1814 Gent müqaviləsi ilə başa çatmışdır. Birinci İstiqlaliyyət müharibəsi isə 1775-83-cü illərdə olmuşdu. ABŞ-nin yaranması ilə də və müstəqilliyinin tanınması ilə də nəticələnmişdir. Avropa ölkələrindən böyük dəstək ala bildi. Bəli, birinci İstiqlaliyyət müharibəsində Fransa, İspaniya, Hollandiyadan ABŞ dəstək almışdı. Amma ikinci İstiqlaliyyət müharibəsində bunu görmürük. İngiltərə qoşunlarına qalib gəlmişdi. Hər ikisində də qalib gəlir. Böyük Britaniyanın Şimali Amerikadakı mülklərini ələ keçirmək istəyirdi. Bu ikinci İstiqlaliyyətə aiddir. Kanadanı işğal etmək istəyirdi. Birincidə isə belə bir şey yox idi. Hələ öz müstəqilliyi uğrunda mübarizə aparırdı. İngiltərənin müstəmləkəsi olan Kanadanı ələ keçirmişdi. Ələ keçirməmişdi heç birində. İkincidə istəyirdi. İngiltərə ilə Versal müqaviləsi imzaladı. Bəli, 1783-cü ildə, 1783-də Versal müqaviləsi imzalayır İngiltərə ilə birinci İstiqlaliyyət müharibəsinin sonunda. 1-5 cavab A. 20-ci əsrin əvvəllərində Böyük Britaniya sənaye istehsalına görə dünyada birinci yeri tuturdu. Artıq birinciliyi itirmişdi, üçüncü yerə keçmişdi, üçüncü deyə bilərik. İlk yeri ABŞ, sonra Almaniya, sonra isə Böyük Britaniya tuturdu. Dünyanın maliyyə və ticarət mərkəzi idi, doğrudur. Hələ də maliyyə və ticarət mərkəzi olaraq üstünlüyünü qoruyub saxlaya bilmişdi. Birinci Dünya müharibəsinin nəticəsində artıq bu üstünlüyü itirmiş olur, ABŞ-yə keçir. ABŞ-nin müstəqilliyini tanımışdı və yaxud qeyd etdiyi Versal müqaviləsini 1783-də tanımışdı. O da 18-ci əsrə düşür. Əfqanistanın işğalını başa çatdırdı. Əfqanistanın işğalını başa çatdıra bilməyib heç vaxt. Uğursuz olur. Xarici siyasətdə Fransa ilə yaxınlaşdı. Xarici siyasətdə Fransa ilə yaxınlaşmasını götürə bilərik. 1904-cü ildə Antanta sazişi ilə yaxınlaşırlar Almaniyaya qarşı. Deməli, 2-5 cavab B bəndi olacaq. 7-ci sual aşağıda. Krım xanlığının Rusiya tərəfindən işğalına etiraz olaraq Osmanlı dövləti 1787-91-ci illərdə Rusiya ilə müharibə etdi. Müharibəyə Rusiyanın müttəfiqi olan Avstriyada qoşuldu. Avstriya ordusunu dalbadal ağır məğlubiyyətə uğradan Osmanlı dövləti Rusiya ilə döyüşlərdə uğur qazana bilmədi. Osmanlı ilə müqavilə imzalayan Avstriya müharibədən çıxdı. Mənbədə bəhs olunan müharibənin nəticəsində Osmanlı dövləti bu yassı müqaviləsi ilə başa çatmışdı. Baxaq, dağılma dövrünə keçdi. Dağılma dövrünə keçdi 1791-ci ildən sonra, doğrudur. Geriləmədən dağılma dövrünə keçir. Digər variantlara baxaq. Durğunluq dövrünü arxada qoydu. Durğunluq dövrünü arxada qoyur 1699-da. Burada Karlovitsa müqaviləsinə qədər durğunluq dövrü olur, ondan sonra geridə qoyur. İlk üsyanla mübarizə aparmalı oldu. Osmanlı dövlətində ilk üsyanla mübarizə aparmalıdır. Belə bir məlumat yoxdur kitablarda. Avropadakı bütün torpaqlarını itirdi. Avropadakı bütün torpaqlarını itirir 1-ci Balkan müharibəsində. Geriləmə dövrünə keçdi. Geriləmə dövrü də elə 1699-da keçid olur. Yəni Karlovitsa müqaviləsindən sonra. Növbəti 8-ci suala baxaq. Səbəb-nəticə əlaqəsinin doğru göstərildiyi sətirləri müəyyən edin. Doğrunu soruşur. Neyzbi döyüşünün baş verməsi 1645. İngiltərədə parlament ordusunun məğlub olması səhvdir, məğlub olmur, qalib gəlmişdi. İngiltərədə aqrar çevrilişin baş verməsi 18-ci əsr, aqrar çevrilişin başa çatmasıdır bu, 18-ci əsr.
16-cı əsrdə başlayır çəpərləmələrlə, 18-ci əsrdə aqrar çevriliş başa çatmışdı. Ölkədə kapitalizmin inkişafının sürətlənməsi, bəli, doğrudur. Aqrar çevrilişin nə olduğunu bilmək lazımdır. Aqrar çevrilişi artıq kənd təsərrüfatında muzlu əməyin tətbiqi idi. Əsasən bunu nəzərdə tutulur. Manufakturaların yaradılması və muzlu əməyin tətbiqi, daha doğrusu çəpərləmələr nəticəsində kəndlilər öz torpaqlarını itirirlər, feodalların əlinə keçir bu torpaqlar və orada muzlu işçilər tətbiq edilir. Yassı sülhünün imzalanması. Yassı sülhünün imzalanması bayaq qeyd etdik 1791. Rusiyanın Qara dəniz sahillərində qəti möhkəmlənməsi, bəli. Krımda 1774-də Kiçik Qaynarca müqaviləsi ilə Qara dənizə çıxış əldə edir. Yassı müqaviləsi ilə isə möhkəmlənir Qara dəniz sahillərində. İstiqlaliyyət bəyannaməsinin qəbulu 1776 ABŞ-də İstiqlaliyyət bəyannaməsi qəbul edilir. ABŞ-də vətəndaşlara söz, yığıncaq, vicdan və digər hüquqların verilməsi isə 1791 hüquqlar haqqında bil də öz əksini tapmışdı konstitusiyaya düzəlişlər edilməklə. Demək, bu da səhvdir. Cavab olacaq 2-3 C bəndi. 9. Dekabristlər üsyanı gənc türklər hərəkatı qeyd edək. Dekabristlər üsyanı 1825-ci ilin dekabrında baş vermişdi. Gənc türklər hərəkat olaraq əslində bu hərəkatın yaradılması gənc türklər İttihat və Tərəqqi Cəmiyyətinin yaradılması ilə başlayır 1889-da. 1907-ci ildə isə bunların inqilabı baş vermişdi. 20-ci əsrin əvvəllərində hərəkatın tərəfdarlarının hakimiyyətə gəlməsi, həmin bu 1907-ci ildə inqilab nəticəsində nə baş vermişdi? Yenidən gənc türklər hakimiyyətə gəlməyi bacarmışdılar. Sultan II. Əbdülhəmid konstitusiyanı qəbul etmişdi, məclisi çağırmışdı. 2-yə A-nı götürəcək. Konstitusiya uğrunda mübarizə aparmaları hər ikisi də aparıbdı. 20-ci əsrin 1-ci 10 illiyində baş verməsi, həmin bu 1907-ni götürübdür. Burada inqilabı nəzərdə tutur. 20-ci əsrin 1-ci 10 illiyində baş verməsi. Uğursuzluqla nəticələnməsi. Dekabristlər üsyanı uğursuzluqla nəticələnir. Rusiyada inqilabi hərəkatın başlanğıcı hesab edilir. 1-ci Aleksandr taxta çıxır və o tabiçiliyində olan ordusu ilə bu hərəkatı da tez bir zamanda yatırmışdı. Təhkimçiliyin ləğv edilməsinin tələb edilməsi. Təhkimçilik də elə dekabristlər üsyanında idi, ləğv edilməsini istəyirdilər. 1-ə D, Y, 2-yə A, C, 3-ə B, cavab D olacaq. Növbəti 10-cu sual. Buxarest sülhünə görə Rusiya. Buxarest sülhü Rusiyaya aid olan 1812-ci ildir. Digər Buxarest sülhü də var, o 1913-cü ildə, ancaq o Rusiyanın əlaqəsi yoxdur. 2-ci Balkan müharibəsinin sonu idi. İngiltərəyə qarşı Fransa ilə müttəfiq olmalı idi. Belə bir şərt yoxdur. Dunay çayında üzmək hüququ əldə etdi. Bəli, Moldova və Valakiyada Osmanlı hakimiyyəti altında qalmışdı. Osmanlı ilə ticarət etməsi qadağan edildi, yoxdur. Osmanlıya qarşı kontinental blokada aidiyyəti yoxdur. Cənubi Qafqaza müdaxilə etməkdən imtina etməlidir. Belə bir şey olmayıb. San Stefano sülhünə əsasən Balkanlarda üstünlük əldə edən dövləti xəritədə müəyyən edin. 1878 San Stefano sülhü, türklər Yeşilköy deyirlər. Balkanlarda üstünlük əldə edən dövlət Rusiya olubdur. Bu müharibədə Rusiya qalib gəlmişdi Osmanlı üzərində və üstünlük əldə etmişdi. Cavab C. 19-cu əsrin 30-cu illəri və 60-cı illəri İngiltərə tarixinə aid oxşar cəhət. 1832
və 1867-ci illərdə İngiltərə tarixində parlament islahatları keçirilmişdi. Digər variantlara baxmağa heç ehtiyac yoxdur. Parlament islahatlarının həyata keçirilməsi. Trafalgar döyüşündən fərqli olaraq Navarin döyüşündə 1805 Trafalgar döyüşündə ingilislər fransızları məğlub etmişdi. İngilislər qalib gəldilər. Fransızlar məğlub olurlar. Navarin döyüşü isə 1827-ci ildə olubdu və bu döyüşdə Osmanlı məğlub olur. İngilis fransızlar isə qalib gəlirlər. Osmanlı donanması İngiltərə və Fransa donanması ilə üz-üzə gəldi. Bəli, Navarin döyüşündə dedik. Rusiya müttəfiq dövlətlərə qalib gəldi. Xeyr. Fransız və İngilis orduları qarşılaşdı. Trafalqara aiddir. Osmanlı ordusu müttəfiqlərin ordusuna məğlub oldu. Doğrudur. İngilis və Fransız ordusu Rusiyaya qalib gəlmişdir. Xeyr. 1-4 cavab Y olacaq. ABŞ 19-cu əsrin birinci yarısı, həmin əsrin ikinci yarısı. Thomas Jeffersonun islahatlar həyata keçirilməsi doğrudur. Thomas Jeffersonun hakimiyyəti dövrünə düşür və islahatlar keçirilmişdir. Seçki senzinin də ləğv edilməsi onun adı ilə bağlıdır. Vətəndaş müharibəsinin baş verməsi bu ikinci yarısına düşür. 1861-65-ci illərdə terroristlər əleyhinə qanun qəbul edilməsi 20-ci əsrin əvvəllərindəki prezidentlərə aiddir. Abraham Lincolnun hakimiyyətə gəlməsi 1860-da hakimiyyətə gəlibdir, doğrudur. Aqrar islahatın həyata keçirilməsi də 1862-ci ildə homesteadlər haqqında qanunu nəzərdə tutur. Kəndlərə torpağı əkib becərmək istəyənlərə 65 hektar torpağın verilməsi bu aqrar islahata aid olacaq. İstiqlaliyyət müharibəsinin baş verməsi. İstiqlaliyyət müharibəsi və qeyd etdik 1775-83, 1812-14-cü illərdir. Böyük dəyənək siyasətinin tətbiq edilməsi də 20-ci əsrin əvvəllərində Theodore Rooseveltin dövrünə düşür. Cavab olacaq B bəndi. 15-16 Uyğunluq gözlənilmişdir. Rusiya çarı 2-ci Yekaterina ilə müttəfiqlik əlaqəsi saxlayırdı Osmanlı hökmdarı 2-ci Mahmud. Onlar eyni dövrdə heç hakimiyyətdə olmayıblar. İstiqlaliyyət bəyannaməsinin başlıca müəllifi olmuşdur. George Washington yox, Thomas Jefferson. Amerika inqilabı başlamışdı 18-ci əsrin 60-cı illərində. Vətəndaş müharibəsi idi, inqilab deyildi. 18-ci əsr deyirsə, 1760-cı illərdə yox, 1770-ci illərdə, 75-də başlamışdı. Kuban çayı sahilində döyüşdə Rusiya qoşununa qalib gəlmişdi. Dağlıların başçısı Şeyx Mənsur qalib gəlməmişdi, məğlub olmuşdur. İngiltərədə uzun müddətli parlamenti çağırmışdı. Kral 1-ci Charles 1640-cı ildə uzun müddətli parlament çağırılır. O da 13 il hakimiyyətdə olmuşdu, 1653, yəni parlamenti nəzərdə tuturaq. 49-da 1-ci Charles edam edilmişdi. Cavab Y bəndi. 20-ci əsrin ikinci 10 illiyində ABŞ-də, yəni 1911-1920-ci illər arasını soruşur. Konqresə ilk seçkilər keçirildi. İlk dəfə konqres təşkil edilibdi. Dövlət qurulandan, daha doğrusu konstitusiya qəbul ediləndən sonra 1787-də konstitusiya qəbul edilmişdi. İngiltərənin müstəmləkəçiliyində çıxmaq uğrunda mübarizə gedirdi. Xeyr, artıq tamamilə müstəqil və güclü dövlət idi, hegemon dövlət idi daha doğrusu. Prezident James Monroe'nun irəli sürdüyü doktrinaya dəstək verildi.
1823-cü ildədir. Aid deyil. Hakimiyyətdə olan prezidentin dövrü yeni demokratiya adlanırdı. Bu söhbət Woodrow Wilsondan gedir. Woodrow Wilson. Onun hakimiyyəti dövrü 1812-20-ci illərdir. Bəli, daha doğrusu 1912-20-ci illərdir. Birinci Dünya müharibəsində də onun dövrünə düşür. Doğru cavab D olacaq. Ölkədə qara dərilərin ağ dərilərlə eyni hüquq alması uğrunda mübarizə başladı. Bu vətəndaş müharibəsini deyə bilərik. 1861-65 hüquq alınması, orada da qara dərilərin ağ dərilərə bərabər hüquqlar verilir. Daha sonra isə 1968-ci ildə isə artıq bunların hüquqları təmin edilmişdir. Çıxışlar başlayır, hərəkat başlayır Martin Luther Kingin dövründə. Nəysə, bu da düşmür 20-ci əsrin ikinci 10 illiyinə. Cavab D. 17-ci suala baxaq. Fransanın 1-ci Dünya müharibəsi ərəfəsi tarixinə aiddir. Ərəfə deyəndə bilirsiniz ki, müharibə dövrü yox, müharibədən əvvəlki dövr. Yəni, müharibə 1914-də başlayıbsa, 14-18-dirsə, ərəfə dövrü təqribən 1914 olacaq. Qələm yaxşı yazmadım. 1914. Yəni bu illər arasında götürəcəyim. 1914. İkinci imperiyanın yaradılması. Fransada söhbət gedirsə. İkinci imperiya yaradılması 1852. Üçüncü Napoleonun dövrünə düşür. Bu aid deyil. Xarici siyasətdə revanşizm siyasəti yeridilməsi 1870-ci ildə Fransa Almaniyaya məğlub olmuşdu və ona qarşı revanşist siyasət yeridirdi. Yaponiya ilə İngiltərəyə qarşı müqavilə imzalanması olmayıbdı. Belə bir şey. Antantanın yaradılmasında iştirak etməsi, bəli, əsas qurucularından biri Fransa olmuşdu. Bu Antantanın yaradılması da 1907-ci ildə başa çatır. Başlayıb 1894-dən 1907-yə qədər 2-4 cavab C olacaq. Şimal müharibəsi dövrü 1721 Rusiya ilə İsveç arasında getmişdi. Rusiya Baltik dənizinə çıxış əldə etmişdi və imperiyaya çevrilmişdi. Ruslar Austerlitz döyüşündə fransızlara məğlub oldular. Bu 1805-ci ildir. 1805 aid deyil. Yeni Osmanlılar Cəmiyyəti yaradıldı. 1865 aid deyil. ABŞ ilə İngiltərə arasında barışıq müqaviləsi imzalandı. 1783 aid deyil. Rusiya ilə Osmanlı arasında sülh müqaviləsi imzalandı. 1711 götürə bilərik. Prut sülhü. Bu da Şimal müharibəsi dövrünə düşür. İngiltərədə Stuartlar sülaləsinin hakimiyyəti bərpa edildi. Bərpası deyirsə 1660-ı götürürük. Bu da düşmür. Cavab D. Məntiqi ardıcıllığı tamamlamalıyıq. Antanta qüvvələrinin qalib gəlməsi, 1-ci Dünya müharibəsinin başa çatması. Yaponiyanın Cənubi Mancuriya və Koreyada şərəksiz ağalığının tanınması bu 1904-5-ci illərdə Rusiya ilə müharibənin nəticəsində idi. ABŞ-nin Avropa ölkələrinə borc verən dünya xəzinədarına çevrilməsi, bəli, elə bu 1-ci Dünya müharibəsinin nəticələrindən biri idi. 1-ci Dünya müharibəsindən sonra baş vermişdi. Osmanlı Almaniya, Rusiya dövlətlərinin Avropada üstünlük əldə etmələri. Osmanlı dövlətinin artıq burada dağılması olur. Rusiya imperiyası da dağılır. Almaniya imperiyası da dağılır. Yəni, əksisi baş verir. Almaniyanın SSR, ABŞ və İngiltərə dövlətləri arasında işğal zonalarına bölünməsi bu 2-ci Dünya müharibəsinin nəticəsi idi.
Dörtlər İttifaqı ölkələrinin Versal müqaviləsinə görə üstünlük qazanmaları Dörtlər İttifaqı 1-ci Dünya müharibəsində məğlub olmuşdu. 1-ci Pyotrun hakimiyyəti dövrünə aid olanları müəyyən edin. Hakimiyyəti dövrü 1682-1725-ci illərdir. Qərbi Avropaya böyük elçilik göndərilməsi, bəli, bu var. 1697-98-ci illərdə. Rusiyanın Qara dənizə çıxış əldə etməsi. Pyotr Qara dənizə çıxış əldə edə bilməmişdi. Rusiyanın imperiyaya çevrilməsi, bəli, 1721 bayaq dedik, Niştat sülhü ilə 1-ci Şimal müharibəsi başa çatandan sonra. Krım xanlığının Rusiyaya ilhaq edilməsi. Bu 1783-cü ildir. 2-ci Yekaterinanın dövrünə düşür. Rusiyanın Baltik dənizinə çıxış əldə etməsi bayaq qeyd etdik. Şimal müharibəsi nəticəsində bu da Pyotrun dövrünə aid olacaq. 1, 3, 5 cavab E bəndi. Birinci suala baxacağıq. Osmanlı hökmdarı Sultan 3-cü Səlimin islahatlar keçirməsində məqsəd Səfəvilərlə növbəti müharibədə üstünlük əldə etmək, xeyr. Osmanlı dövlətində durğunluğun qarşısını almaq. Durğunluq dövrü deyildi, artıq onun dövrü dağılma dövrünə düşürdü. 1791-dən başlayır Osmanlı dövlətinin dağılma dövrü. Onun hakimiyyətə gəlməsi də 1789 geriləmə dövründən dağılma dövrünə keçmişdi. Piyada korpusunun tamamilə ləğv edilməsinə nail olmaq belə bir şey olmur. Yəni, elə bir şeydə məqsəd yox idi. Ordunun əsasən qulamlardan seçilməsini təmin etmək, sayını artırmaq. Qulamlar Səfəvilər dövlətində olubdu, Ərəb xilafətində olubdu. Osmanlı dövlətini böhrandan çıxarmaq, əvvəlki qüdrətini bərpa etmək. Doğru cavab E bəndi olacaq. Xəritədə rəqəmlə göstərilmiş ölkələrin 19-cu əsr tarixinə aid olmayanı müəyyən edin. 1. İngiltərədir. 2. Fransa. 4. Almaniya. 3. Rusiya. İstiqlaliyyət müharibəsinin qalibi olmuşdur. İstiqlaliyyət müharibəsi bu dövlətlərə aid deyil. ABŞ, yəni qalibi olan ABŞ olubdu. O da 18-ci əsrdə və yaxud 19-cu əsrdə 2-ci istiqlaliyyət müharibəsi. ABŞ də buradakı dövlətlərin içərisində yoxdur. Cavab aid olmayan deyir, A olacaq. Digərlərindən baxaq. 3-cü Respublika idarə üsulu yaradılmışdı. Bu Fransaya aiddir. Fransada 3-cü Respublika yaradılır 1870-ci ildə inqilab nəticəsində Rusiyaya məğlub olanda. Vahid dövlət şəklində birləşdirilməsini başa çatdırmışdı. Bu Almaniyaya aiddir. 1871-ci ildə dünyanın ən çox müstəmləkəsi olan İngiltərə olmuşdu. Böyük Britaniyada deyə bilərik buna. 19-cu əsrdə Şeyx Şamilin başçılığı altında azadlıq mübarizəsi baş vermişdir. 1834-cü ildə bu da Rusiyaya aiddir. Cavab A bəndi olacaq. 19-cu əsrin 70-ci illərinə aid olanları müəyyən edin. Rusiyada hərbi sahədə islahatların keçirilməsi 1874-cü ildə keçirilmişdi. ABŞ-də vətəndaş müharibəsinin başlanması 1861-dir başlanması. Yaponiyada ilk konstitusiyanın qəbul edilməsi 1889-dur. Osmanlı dövlətinin Serbiya və Rumuniyaya müstəqillik verməsi 1878 Berlin Konqresinə əsasən Serbiya, Rumuniya
və Çernogoriya, Montenegroda deyirik. Onlara müstəqillik vermişdi. Cavab 1-4-70-ci illərə aid olanlar. 19-cu əsrdə Qafqaz uğrunda müharibə aparmışdılar. 20-ci əsrin əvvəllərində mütləqiyyətə qarşı üsyan baş vermişdi. Qafqaz uğrunda mübarizə, bu dövlət, Qafqaz hardasa bu ərazilərə düşür. Burada xəritədə verilməyibdi, yaxşı. O hissə verilməyibdi. Bu qonşu olan dövlətlər də fikir verirsinizsə, Rusiyadır, bir də Osmanlıdır. Bu iki dövlət bu Qafqaz uğrunda mübarizə aparıbdı. Təbii olaraq burada Osmanlı həmin dövrdə artıq çox zəifləmişdi və məğlub olur. Rusiya Qafqazı işğal edir. 20-ci əsrin əvvəllərində mütləqiyyətə qarşı üsyan baş vermişdir. Mütləqiyyətə qarşı üsyan 1905-7-ci illərdə birinci Rus inqilabı, bir də 1917 fevral inqilabını götürə bilərik. Osmanlıda da 1907-ci ildə inqilabi hərəkat olmuşdu. Cavab 2-3. 2 və 3. Çin və Hindistan dövlətlərinin 19-cu əsr tarixinə aid oxşar cəhətləri müəyyən edin. Feodal qaydalarının mövcud olması, bəli, qalırdı 19-cu əsrdə feodal qaydaları, hər ikisində də Tiryək müharibəsində İngiltərəyə qarşı mübarizə aparmaları. Tiryək müharibəsi Çinə qarşı olubdu. Təkcə Çin mübarizə aparırdı. Avropa dövlətlərinin müstəmləkə siyasətinə məruz qalmaları. Bəli, Avropa dövlətləri Hindistanı İngiltərə işğal edir. Çini isə İngiltərə, Fransa, Hollandiya, Rusiya, ABŞ. Biz ABŞ indi Avropa dövləti deyil, ancaq Avropa dövlətləri hər ikisini də öz nüfuz dairəsindən salmağa çalışıbdı. Hindistanı tamamilə müstəmləkəyə çeviribdi ingilislər. Çin isə yarım müstəmləkə vəziyyətinə düşmüş olmuşdu. Koreya uğrunda Yaponiya dövlətinə qarşı müharibə aparmaları. Koreya uğrunda Çinin müharibəsi var Yaponiya ilə 1894-95-ci illərdə, ancaq Hindistana aid deyil. Xarici müdaxilə nəticəsində Syogun rejiminin süquta uğradılması. Syogun rejimi Yaponiyaya aiddir, ancaq bu da daxili müdaxilə nəticəsində, yəni xarici müdaxilə yox, daxildə baş vermiş inqilab nəticəsində Syogun rejimi süquta uğradılmışdır. Cavab 1-3. Xronoloji ardıcılığı müəyyən edin. Antanta hərbi siyasi ittifaqının yaranmasının başa çatması. Bayaq qeyd etmişdim, 1907-ci ildədir. Taypinlər hərəkatının başlanması. Taypinlər hərəkatı 1850-ci ildə başlayır, 64-də isə yatırılır. Borodino döyüşünün baş verməsi 1812. Şlifin planının hazırlanması 1905-ci ildə Almaniyada hazırlanmışdı. Xronoloji ardıcıllıq 3, 2, 4, 1. 3, 2, 4, 1 bizim cavabımız olacaq. 3, 2, 4, 1. Uyğunluğu müəyyən edək. 14-16-cı illər, yəni ki, bu Birinci Dünya müharibəsinə aid olan dövüşlərdir. Marna döyüşü 1914-də aiddir, 1-ə A. Susima dəniz döyüşü. Susima dəniz döyüşü 1904-5 Rus-Yapon müharibəsinə aiddir. Heç birinə aiddir. Tannenberg döyüşü də 1914-də Ruslar Almanlara məğlub olmuşdu. Kotul Amara döyüşündə İngilislər Bağdadı tuta bilməyib. 1916-da Osmanlıya məğlub olurlar. Somma döyüşündə 1916-da İngilis, Fransızlarla Almanlar arasında heç bir tərəf qalib gələ bilməmişdi. İlk dəfə tanklardan istifadə edilmişdi. Doğru cavab 1AC 2 DY. (1697-ci il avqustun 16-sında Səfirdiş təntənəli surətdə Amsterdama daxil oldu.
Bu münasibətlə Saardamdan gəlmiş Rusiya çarı səfirliyin dəstəsində ikinci dərəcəli şəxs sayılırdı. Beləliklə, qarşıya qoyulmuş məqsədləri həyata keçirmək işi başlandı. Çar, onun diplomatları və könüllülər məhz həmin məqsədlər naminə belə uzaq səyahətlərə çıxmışdılar. Səfirlik heç də hər yerdə eyni dərəcədə müvəffəqiyyət qazanmırdı. Könüllülərin gəmi qayırma işini öyrənməsi daha uğurlu nəticə verirdi. Mənbədə fəaliyyətindən bəhs edilən Rusiya çarının Avropaya təşkil etdiyi tarixi diplomatik səfərin adını yazın. Bu 1. Pyotrun Avropaya özünün də iştirak etdiyi, adını dəyişərək iştirak etdiyi səfər Böyük Elçilik adlanır. Böyük Elçilik. Bu səfərdə soruşur, mənbədə bəhs olunan səfərin qarşısında qoyulan əsas vəzifələrdən birini yazın. Əsas vəzifələrdən biri Osmanlıya qarşı müttəfiq axtarmaq. Osmanlıya qarşı müttəfiq. Ancaq bu istəyinə çata bilməmişdi və yaxud Qara dənizinə çıxış üçün müttəfiq axtarmaq. Əsas vəzifələrdən biri bu idi. Digər vəzifələr isə Avropada baş verən elmi-texniki yenilikləri, nailiyyətləri öyrənib öz ölkələrində tətbiq etmək. 30-cu sualda nə soruşur? Mənbədə fəaliyyətindən bəhs edilən Rusiya çarının xəritədə rəqəmlə göstərilən ölkələrlə müvafiq olaraq hansı məqsədlə müharibə apardığını yazın. Bura İsveçdir. 1 rəqəm deyir. İsveç. 2 isə Osmanlıdır. Rusiya da bu ərazidə yerləşirdi. İndi deyir ki, bunlarla niyə müharibə aparırdı? Rusiya bu gördüyünüz dənizə çıxış əldə etməkdən ötürü bu Baltik dənizidir. Osmanlı isə bu ərazilərini ələ keçirdib Qara dənizə çıxış əldə etmək istəyirdi. Qara dənizi. Və nəticədə deməli, birlə Baltik dənizinə çıxış əldə etmək üçün, ikinci isə Qara dənizə çıxış əldə etməkdən ötürü müharibə aparmışdı. Bu qədər əziz dostlar. Kanalımı bəyənib, paylaşaraq mənə dəstək ola bilərsiniz. Sağ olun. Növbəti izahlarda görüşərik.